sizi salamlayıram. Bugün də görüşünüzə çox maraqlı nağılla gəlmişik. İki xan. Keçmiş zamanlarda bir avulda iki xan yaşayırmış. Bu xanlar tez-tez bir-birinə qonaq gedirmişlər. Bunların ikisi də çox varlı hallı imiş. İkisi də öz var dövlətləri ilə yaman qeyrələnərmiş. Günlərin bir günü xanların birinin yanına uzaq avuldan cavan bir oğlan gəlir. O deyir: "Mən çobanlıq eləmək istəyirəm." Elə xana da çoban lazım idi. Ona görə də oğlanı işə götürmək istəyir. Xan fikirləşir. Şübhəsiz ki, bu təmiz adamdır. Xan oğlanı götürüb aparır sürüsünün mal-qarasının yanına. Deyir: "Bax, bütün var dövlətin budur. Onlardan göz qulaq ol, qoru onları. Sənə etibar edirəm." Özü də qayıdıb gəlir evinə. Başlayır sakitcə yaşamağa. Daha otlağa zada gedib eləmir. İkinci xanın ona paxıllığı tutur. Odur ki, deyir: "Görürəm, yaman xatircəmsən, dinc rahat yaşayırsan, qayğı, dərd çəkmirsən, heç otlağa da gedib eləmirsən." Birinci xan cavab verir: "Elədir, indi daha xatircəməm. Nə qədər ki, bu təzə çobanım sağ-salamatdır, mən varlanacam. Ehtiyac nə olduğunu bilməyəcəm. Yaxşı bir oğlan rastıma çıxıb, onu Allah mənə yetirib. O mənim mal-qaramı qoruyub saxlayacaq. O heç vaxt mənə yalan deməz." İkinci xan birincidən soruşur: "Yaxşı, əgər mən onu məcbur eləsəm ki, sənə yalan desin, onda bəs necə? Onda mənə nə verərsən?" Birinci xan belə cavab verir: "Əgər onu yalan danışmağa məcbur edə bilsən, sənə bütün mal-qaramı verərəm. Yox, əgər məcbur edə bilməsən, onda sən mal-qaranın hamısını mənə verəcəksən. Razısan?" İkinci xan deyir: "Razıyam." Beləliklə onlar məcləşirlər. İkinci xan qayıdıb gəlir evinə. Əmr edir ki, faytonu qoşsunlar. Öz gözəl qızını faytona mindirir, gedirlər otlağa. Birinci xanın çobanının yanına. Xan çobana salam verib deyir: "Mal-qaran xeyir-bərəkətli, artımlı olsun, ay çoban." Çoban cavab verir: "Çox sağ ol, Allah canını sağ eləsin, xoş gəlmisən." Çoban xanla qızını qonaq dəvət edir. "Bu saat sizə yemək hazırlayım." Çoban belə deyib, qoyunu tutur ki, kəssin. Xan deyir: "Yox, mən qoyun yeyən deyiləm." Çoban deyir: "Onda çöngə kəsərəm." Xan yenə etiraz edir: "Yox, çöngəni də yeyən deyiləm. Heç burada qonaq da qalmaq istəmirəm." Çoban xanın gözəl göyçək qızına baxa-baxa fikirləşir. Necə edeyim ki, onları qonaq saxlaya bilim? Odur ki, deyir: "Hörmətli qonaq, bəs siz nə yeyəcəksiniz? Ürəyiniz nə istəsə, onu hazırlaram." Xan deyir: "Əgər sən kürən ayğırı kəssən, onda qızımla onu yeyərik, gecəni də yanında qalarıq." Bu kürən ayğır ilxının ən yaxşısı, qabaqda gedəni idi. Xan sahibkar bu ayğırla qürrələnirdi. Onu çox sevirdi. Ancaq qonağı yaxşı qəbul eləmək lazım idi. Əməlli başlı yedirib içirmək gərək idi ki, razı qalsın. Odur ki, çoban kürən ayğırı tutub kəsir. Qonaqlarını lazımınca razı salır. Səhər xan qızı ilə qayıdıb gəlir evinə. Sonra da yollanır qonşusu xanın yanına. Gəlib deyir: "Hə xan, çobanını çağırtdır gəlsin.
Soruş gör, hər şey yeri yerindədirmi? Mal-qaran salamatdırmı? Qulaq asaq görək, sənin bu tərifli işçin səni necə aldadacaq? Birinci xan adam göndərdi ki, cavan oğlanı çağırsın. Cavan oğlan gələ-gələ fikirləşirdi. Xan məndən xəbər alsa ki, mal-qara salamatdır, mən ona nə cavab verim? Oğlan çomağını torpağa sancır. Papağını keçirir çomağın başına. Başlayır ağacla məsləhətləşməyə. Xana deyərəm ki, ayğır sıldırımdan yıxıldı. Ağac deyir. Xana belə cavab vermək olmaz. Axı bizdə sıldırım yoxdur. Xana deyərəm ki, ayğırı canavar parçalayıb. Ağac yenə deyir. Xana belə cavab vermək olmaz. Ayğır o biri atları qoruyur. Canavar ayğırı parçalamaz. Xana deyərəm ki, bir məlum xan öz gözəl göyçək qızı ilə qonaq gəlmişdi. Mən belə qərara gəldim ki, xanı ləyaqətlə qonaq etmək lazımdır. Qoyun təklif elədim, istəmədi. Cöngə təklif elədim, istəmədi. Soruşdum ki, nə istəyir? Dedi ki, kürən ayğırı. Bax onda qonağın olam. Yanında qalıb gecələrəm. Mən də ondan ötürü ayğırı kəsməli oldum. Yerdə qalan mal-qara yerindədir. Ağac deyir, bax bu xana veriləsi cavabdır. Sən çox düz cavab axtarıb tapmısan. İndi get, qorxu beləmə. Cavan oğlan papağı qoydu başına. Çomağı aldı əlinə. Getdi xanın yanına. Gördü ki, dünən ona qonaq olan xan da orada oturub. Sahibi xan xəbər alır. De görüm, mənim vicdanlı çobanım, bərkdəndir. Mal-qaram sağ-salamatdırmı? Cavan oğlan cavab verir. Şükür Allaha, sizin mal-qara salamatdır. Bircə kürən ayğır yoxdur. Sahibkar xan hövülnak yerindən sıçrayıb qışqırır. Necə yəni ayğır yoxdur? Mənim sevimli kürən ayğırım hara gedib ki? Cavan oğlan cavab verir. Məsələ belə olub. Bir nəfər məlum xan öz gözəl göyçək qızı ilə yanıma qonaq gəlmişdi. Fikirləşdim ki, bu xanı layiqincə qonaq eləmək lazımdır. Qoyun təklif elədim, istəmədi. Cöngə təklif elədim, istəmədi. Xəbər aldım nə istəyir? Dedi ki, kürən ayğırı. Onda deyir, qonağında olam, gecə də qallam. Mən də kürən ayğırı kəsməli oldum. Yerdə qalan mal-qara isə sağ-salamat yerində durur. Cavan oğlan bax belə mərd-mərdanə cavab verdi. Lap düzünü dedi. Qonaq xan kirimişcə durmuşdu. Ev sahibi ondan xəbər alır. Hə, nədir? Mənim ilxıçım bəlkə düz demədi. Sən onu yalan danışmağa məcbur eləyə bildin? Qonaq xan cavab verir. Yox, məcbur eləyə bilmədim. Mən uduzdum. İkinci xan bütün mal-qarasını, var dövlətini birinci xana verməli olur. Elə o vaxtdan bizim dağlarda belə bir məsəl gəzir. Çoban çomağı ilə məsləhətləşir.